Azərbaycan Prezidenti ilə Avropa İttifaqı Şurasının Prezidenti arasında keçirilmiş ikitərəfli görüşün nəticəsi olaraq humanizm prinsiplərinə sadiqliyin təzahürü kimi Azərbaycan 19 dekabr 2021-ci ildə 10 nəfər erməni əsilli hərbi qulluqçunu Avropa İttifaqının vasitəsiliyi ilə Ermənistan tərəfinə təhvil verib. Unikal xəbər verir ki, Avropa İttifaqının Cənubi Qafqaz üzrə xüsusi nümayəndəsi Toy və Klar ölkəsinə təhvil verilən erməni hərbiçilərin şəkillərini dərc edib. Toy və Klar qeyd edib ki, Avropa İttifaqı Nikol Paşinyan və İlham Əliyev arasında dialoqun daha da ilerləməsi üçün İrəvan və Bakı ilə işləməyə davam edəcək. Qeyd edək ki, təhvil verilmiş şəxslər 16 noyabr 2021-ci il tarixində Ermənistan Silahlı Qüvvələri tərəfindən dövlət sərhədinin Kəlbəcər istiqamətində törədilən təxribatın qarşısını alarkən saxlanılmışdır.